Merhaba, kanalıma hoş geldiniz. Sizler için sunacağım video Erkan Meriç Azasubaşı beraberinden olacak. Erkan Meriç Azasubaşı Kanal 7'de yayınlanan Adını Sen Koy dizisine davet almış ve başrolü paylaşmışlar. Erkan Meriç Azasubaşı büyük bir izleyici kütlesi oluşturmuş ve özlerine söz ettirmeye bacarmışlar. Fikrinin təkcə Türkiyədə deyil, başqa ölkələrdə də sevilməyə davam ediyor. Erkan Meriç Azasubaşının şəxsi Instagram səhifəsindən ən romantik, ən son fotoları video halında sizlərə sunacağım. Umarım sizlər də izlər bəyənərsiniz. Bəyəndinizsə bəyən butonuna basmağı və kanalıma abunə olmağı unutmayın. Sağlıqla qalın.